Rusiyanın Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin Türkiyənin səfiri Tanju Bilgiz ilə görüşündə Ankaranın Qərbin Ukrayna ilə bağlı destruktiv siyasətində iştirakdan imtina etməyə çağırıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Görüş zamanı Galuzin Ukraynanı Qərb silahları ilə təmin etməyin yol verilməz olduğunu bəyan edib. Onun sözlərinə görə bu münaqişəni yalnız uzadır və insan tələfatına səbəb olur.